Hər kəsə salam, Öznet kanalına xoş gəlmisiniz. Buünkü videoda biz Yumiko'da kreditin necə ödənişi olarsa o barədə danışacağıq. Çünki buna dair bir çox suallar mövcuddur və mən qara gəldim ki, bir ətraflı video çəkək. Ümumiyyətlə bu proses necə gedir? Yəni siz Yumiko'dan krediti necə sifariş edirsiniz? Daha sonra nələr baş verir və axırda ödənişi necə etmək lazımdır? Ümumiyyətlə ilk öncə danışaq ki, kredit necə alınır Yumiko-dan? Yəni sadəcə olaraq tez izah edəcəm bunu. Daxil oluruq, məsəl üçün istənilən bir telefonu seçirik. Həmin telefonu seçəndən sonra burada aşağıda kreditlə almaq var. Kreditlə almaq düyməsini seçəndən sonra irəli düyməsini seçirik və daha sonra siz hesaba daxil olmalısınız, Yumiko hesabınıza. İndi dərhal ona daxil, daxil olacağam, yəni bu prosesi göstərməyəcəm. Hə hesabınıza daxil olandan sonra aşağı bölməyə keçid alırsınız və kreditlə almağı seçirsiniz. Sifarişi kreditlə rəsmiləşdirmək. Həmin bölməni seçəndən sonra aşağı keçid alırsınız və burada bir neçə ay seçə bilərsiniz. Bu aidiyyətli prosedurdur. Bunu seçdiniz, daha sonra sifariş edirsiniz və bu qədər ə daha sonra nə baş verir? Daha sonra sizin sifarişiniz ümumiyyətlə Yumiko bir bankla işləyir. Yəni ə, bir bank vasitəsilə sizə kredit təqdim olunur. Daha sonra, yəni sizin sifarişiniz düşünə bilərsiniz ki, ötürür ə, bir banka. Bir bankdan sizinlə əlaqə saxlayırlar, krediti rəsmiləşdirirlər. Burada gördüyünüz kimi suallara cavabı da var ki, bəs mən bir bank, Kapital Bankın ofisinə getməliyəm? Yoxsu? Yox, yox ofisə getmə ehtiyacı yoxdur. Sadəcə bunu onlayn etmək mümkündür. Ə, bir neçə ə, ə, müddət ərzində ona baxılır, sizə sonra məlumat verilir. Gəlin baxaq görə hə, nə vaxtdan kredit vermə qərarı nə qədər tez qəbul olur. İş günləri saat 9-dan 18-ə kimi yerləşən müraciətlər bir çoxu bir saat ərzində ə, işlənilir. Görürsüzmü? Yəni tez olur. Daha sonra nə baş verir? İndi suallara birlikdə baxacağıq. Yəni ümumi prosesi demək istəyirəm ki, başa düşəsək ki, bu necə işləyir. Daha sonra bir bank sizə kredit təqdim edir, kredit kartı təqdim edir, belə deyək. Hansı ki, sizin siz yüklüyürsüz bir bank mobil tətbiqini yüklüyürsüz. Həmin tətbiqdə sizdə kart açılır və həmin kartda artıq sizə məsəl üçün bir limit verilir. Atıram, məsəl üçün 2000 manat səhmi limit verilib və həmin 2000 manatdan siz telefonun qiyməti nə qədər idisə, məsəl üçün 1000 manat, onu bölürsüz siz 3 aya və ya xod 24 aya və seçdiyiniz aylara daha sonra isə həmin karta ödəniş edirsiniz. İndi sual ondan ibarətdir ki, OK, bəs mən ödənişi necə edim? Çünki buna dair bir çox su suallar var idi ki, ödəniş necə edilir? Ödənişə bir bankın daxilində edilir, yəni bir bankın özünə daxil olursunuz və orada həmin kredit kartına ödəniş edirsiniz. Yerə gəlmişkən ödənişlər hər ayın 1-dən 20-sinə kimi aparılır və ya xod kartın sif kodu var. Yəni sif kodu sizə Kapital Bank təqdim edir. Həmin sif kodu götürərək siz ə, kapital hesabas və ya digər milyon aparatlarında və digər aparatlarda ödəniş edə bilərsiniz. Amma nəzərə alın ki, ödəniş edəyən zaman, məsəl üçün bir bankla, yox, əgər siz emanatla edirsinizsə, yoxsa terminallarla edirsinizsə, kartın 16 rəqəmini qeyd etləməyin. Məs sif kod vasitəsilə onu edin. Sif kod da məhz bank tərəfindən təqdim olunur, yəni onu götürə bilərsiniz və elə ödəniş edə bilərsiniz. Ümumi proses məhz bundan ibarətdir. Və bu qədər. İndi isə gəlin baxaq testə siz verilən suallar kreditə dair nədir? Kreditin maksimal məbləği 15000 manatdır. 2 aydan 24-ə kimi verilir. Kimlər əldə edə bilər? Aydın məsələdir ki, respublikanın vətəndaşları 18 yaşdan yuxarı olan, daha sonra iş stajı olan tələbələr minimal 3 ay. Faiz dərəcəsi və kredit ödənişlərinin məbləği və nə qədərdir? Faiz dərəcəsi kredit məbləğinə və müddətdən asılı olur. Daha sonra burada dediyimdir, artıq Yumiko Market deməli Kapital Bankına tərəf daşdı. Ə, və bu qədər. Əlbəttə ki, videonun altında mütləq şəkildə linki qeyd edəcəyəm ki, siz də özünüz keçid алып ətraflı oxuya biləsiniz. Yəni tez-tez verilən suallara, amma ümumi sual, ən əsas sual onun ibarətdir ki, "Bəs mən ödənişi necə eləyim?" Əgər digər hər hansı bir suallarınız varsa, siz də mütləq şəkildə onu kommentlərdə qeyd edin, birlikdə müzakirə eləyək. Ümid edirəm ki, məlumat üçün çox faydalı oldu. Ə, kanalımıza abunə olmağını unutmayın və özünüzə yaxşı baxın. Növbəti videolarda görüşməyə ümid edirəm.